91-ci ilin oktyabrında Azərbaycan müstəqillik eldə etdi. Lakin müstəqiliyin ilk illəri siyasi hakimiyyət boşluğu və dövlətin əsaslarının ordu və dövlət təhlükəsizliyi orqanları da daxil olmaqla dövlətin bütün təsis təsisatlarının boşluğu ilə əlamətdar idi. Ermənistanın ilhaqçılıq niyyəti gündə gidan təcavüzü respublikada vəziyyəti daha da gərginləşdirdi. Vətənin bu ağır dövründə Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi olmuş, daha sonra Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsi siyasi bürosunun üzvü, SSR-in Nazirlər Soveti sədrinin birinci müavini fəlsəflərində çalışmış, Moskvada istifa verdikdən sonra 1991-93-cü illərdə Naxtova Muxtar Respublikası Alim Məclisinin sədri kimi bu diyarı xilasisi yolunda fədakarlıq nümunələri göstərən Heydər Əliyev hakimiyyətə qayıtdı. 1993-cü il iyulun 15-də Heydər Əliyev Azərbaycan Respublikası Ali Sovetinin sədri seçildi. Beləliklə 15 iyun Azərbaycanın tarixinə milli qurtuluş kimi ki günü kimi daxil oldu. 1993-cü ilin əvvəllərindən ölkədə fəaliyyət göstərən bəzi silahlı dəstələrin yol verdikləri başpocuq hərəkətlər Azərbaycanın daxilində qardaş qırığını və vətəndaş müharibəsinə zəmin yaranması, ayrı-ayrı bölgələrdə isə separatçılıq və parçalanma meyllilərinin baş qaldırılması Azərbaycanın bir dövlət kimi varlığının birdəfəlik son qoyulması planını tam gücü ilə işə salmışdı. 2 illik müstəqillik tarixinə baxmayaraq ölkə təbəddülatla dalğasından hələ də xilas ola bilməmişdi. 1993-cü il iyunun 4-də Gəncədə polkovnik Surət Hüseynovun nəzarəti altında olan hərbi hissənin hakimiyyətə itaətsizliyi isə ölkəni tamamilə xaosa sürükləyirdi. Situasiyanı nəzərə alsaq, almaq üçün Hökumiyyətin aptal və tələsik addımlar vəziyyəti düzəltmədi. Əksinə, Gəncəyə yola düşən dövlət nümayəndələri qırav götürüldü. Qiyamçı hərbi hissənin rəhbərliyi əvvəlcə baş nazir və Milli Məclis sədrinin, sonra isə prezidentin istifasını tələb etdi. Vəziyyət nəzarətdən çıxır, ətraf rayonların icra başçıları zorla dəyişdirilir. Sürət Seyidovun qıyamı məhdud Gəncə divarlarından çıxaraq üzü باكya doğru geniş miqyas alırdı. Ölənlər və yaralananlar var idi. Belə bir vaxtda dövlətin məh olmaqdan xilas etmək üçün ölkə rəhbərliyi Naxçıvan Ali Məclisinin sədri Heydər Əliyevə Bakıya dəvət etmək qərarına gəldi. Bakı qaydandan sonra Süretseynovla danışıqlar aparmaq məqsədi ilə Gəncəyə yola düşən ulu öndər Heydər Əliyev Milli Məclisin iclasında Gəncə hadisələri ilə bağlı araş verdi. Beləliklə iyunun 15-də Milli Məclisdə Heydər Əliyev istifa vermiş, İsa Qəmbərin yerinə parlamentin sədri seçildi. Sonralar Millət Vəkilləri 15 iyun tarixinin təqviminə Azərbaycanın qurtuluş günü kimi salınması Təklifi ilə çıxış etdilər və Milli Məclis bu təklifi bəyəndi. O vaxtdan Heydər Əliyevin yenidən hakimiyyətə qayıdışı Milli Qurtuluş Günü, Qurtuluş Günü kimi qeyd edilir. Artıq bir neçə ildir ki, xalq bu günü Heydər Əliyevin məzarını ziyarət et, etməklə anır.